Salam dəyərli izləyicilər, sizlər üçün Abşeron rayonu Qobu qəsəbəsində bir dənə hündür kürsülü, 6 qarajlı, 3 otaqlı, ipotekaya yararlı bir ev təqdim eləyəcəm. Evimizin ilk öncə həyətini sizlərə təqdim edirəm. Həyəti genişdir, ümumi daş örtüyü ilə örtülüb həyəti. Gördüyünüz kimi zaborların suvağı vurulub, fasatı işlənilib, darvazası qoyulub, bütün kommunallar hamısı çəkilib, qaydasındadır. Evimizin istilik sistemi kombi nəzərdə tutulub, hündür kürsülü, maşın girən qarajı var, dəyərli izləyicilər. İndi isə evin içərisini sizlərə təqdim edim. Evimizin təməli, kəməri, qoşa daş, pəncərələr şəbəkə, ən əsası evimiz yolun qırağında yerləşir, dəyərli izləyicilər. Bax, burada bir 3 ədəd belə bir evimiz var satışda. Hal-hazırda orada bir ortadakı qalıb 62 minə və bu təqdim elədiyim 2 ev isə 65 min manatdır, dəyərli izləyicilər. Koridor sistemli bir evdir. İlk öncə mətbəxini təqdim edirəm sizə. Geniş mətbəxi var, yəni zəif deyil. Pəncərələr işıqlıdır, öz həyətinə baxır. Yəni yenicə təmirdən çıxıb evimizdə heç yaşayış olmayıb yəni. Bura qonaq otağıdır, qonaq zalıdır, dəyərli izləyicilər. Buradan da zaldan da gördüyünüz kimi pəncərədən həyətə baxış əladır. Zalın ümumi təmiri yaxşı vəziyyətdədir, orta təmirdir və əlavə 2 yataq otağı var, dəyərli izləyicilər. Deməli, bu isə ikinci yataq otağıdır. Evimizin qiyməti 65 min manatdır, dəyərli izləyicilər. Bu isə evimizin hamam sanzelidir. 65 min manat ipotekaya yararlı. Yəni pulun yoxdursa, gücün çatmırsa, banka da qoyub götürə bilərsiniz, dəyərli izləyicilər. Əlaqə saxlayın, gəlin. Abşeron rayon Qobu qəsəbəsi Likoy Zapravkanın yaxınlığındadır. Yolla məsafəsi 20-30 metrdir, dəyərli izləyicilər.